Şəhid və şəhid ailəsi statusu verilməsi üçün yeni qayda müəyyənləşib. Bu baş nazir Əli Əsədovun imzaladığı qərarla şəhid adının əbədiləşdirilməsi və şəhid ailələrinə edilən güzəştlərin tətbiqi qaydalarına edilən dəyişiklik də əksini tapıb. Dəyişiklik əsasən Müdafiə Nazirliyinin zabit və gizir heyətinə münasibətdə şəhid və şəhid ailəsinə hesab edilməsi üçün araşdırmaların verilməsi, hətta səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti tərəfindən digər hərbi qulluqçulara münasibətdə şəhid və şəhid ailəsinə hesab edilməsi üçün araşdırmaların verilməsi məqsədi ilə Marağlı şəxs şəhid ailəsi üzvlərinin müharibə ilə əlaqədar xəsarət almış hərbi qulluqçuların və əlilliyi müəyyən edilmiş şəxslərin müraciətləri üzrə vahid əlaqələndirmə mərkəzlərinə müraciət edə biləcək. Qeyd edək ki, hazırda şəhid və şəhid ailəsi statusu verilməsi məsələsinə marağlı şəxsin müraciəti və dövlət orqanlarının və ya müvafiq hərbi istənin vəsaitəti ilə baxılır. Şəxsin şəhid hesab edilməsi ölüm haqqında şəhadətnamə, məhkəmə qətnaməsi hərbi istənin araşdırması əsasında təsdiq olunur.